Müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, xalqımızın ümumilli lideri Heydər Əliyevin vəfatından 17 il keçir. Dekabrın 12-sində Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva Fəxri Xiyabana gələrək xalqımızın ümumilli lideri Heydər Əliyevin məzarını ziyarət ediblər. Prezident İlham Əliyev Ulu Öndərin məzarı önünə əklil qoyub. Dövlətimizin başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevə Ulu Öndərin ömürgün yoldaşı, görkəmli oftalmoloq, alim, akademik Zərfə xanım Əliyevanın da məzarı üzərinə gül dəstələri qoyublar.